Ham olacaq, bütün arzular olacaq, biraz səbirli olaq. Deyir, bağbanın qəlbinin eşqi diləyi bağının verdiyi şirin barıdır. Sənətin mayası vuran ürəyi, hər şeyin özünün sənətkarıdır. Bəli, 2005-ci ildə o muğam müsabiqəsi keçiriləndə seçdik oradan. Biz seçdik, müsiflər seçdik, xalq seçdi, bizim gözəl sənətkarlarımızı, incilərimizi seçdik. Yəni bunun üçün istedadları seçmək üçün şərait lazımdır, meydan lazımdır. Bəli, İlkin Əhmədov o müsabiqənin qaliblərindən biri, biz tanıdıq, sevdik. Amma bugün bizim məclisimizdə yenə gözəl bir bala var, əziz baladır. Bəli. Hə, bizim müəllim. Bizim hamımızın əzizlərimizin əzizidir, əziz balamız. Bizim seyidlərimizin, çələblərimizin, belə deyək, nəvəsi, nəticəsi və çox gözəl səsə malik. Bir alqış gəlsin əziz balamız üçün. Bəli, alqışlarına təvət edək. Tanıyanlar maşallah, özə demək olar ki, xeyl adam tanıyır əziz. Tanımayanlar da burada tanıyacaqdır. Hanı əziz, gəl qadan alım, gəl əziz. Bəli, doğrudan bura hünər meydanında əziz balanda eşidək. Əziz, çıx bura, bax buradan səni görsünlər, möhkəm bir alqışlasınlar. Şükür. Valla bu sənət adamları var ha, onlara ilham verən iki şey var. Bəli. Biri puldur, bir də alqışlar. Alqışla ürəkdən əziz balanı. Ay, sağ ol. Əziz üçün əsas alqışdır, pulu da istəmir hələ. Eşq olsun, əziz balamız gözəl bir muğam oxuyacaq, arxasında da nə istəsən özün. Maşallah, Allah. Profesional musiqiçidir. Özün bax musiqiçilərindən dil tap, qadan alım. Allah saxlasın. Thank you.
İstərdim. Dedim aşk olsun. Yaşasın. Bəli. İnşallah baba gələcəyim böyük sənətkarı kimi. Baş üstə, baş üstə sənin qadan alaram. Allah saxlasın. Allah saxlasın. Bir dənə də gürültülü alqışlar gəlsin, qaqamız getsin. Sənə qurban. Əziz baba, çox sağ ol. Sənə uğurlar arzulayırıq. Qismət eləsin. Doğrudan da gözəl bir bayram əhval ruhiyyəsindəyik. Mən təbrik edirəm. Və əlbəttə bayaqdan əziz balanın gözəl ifasını arzulayırlar. Xahiş elədik. Əziz bala gəlsin bura. Qonaqların arzusu ilə, istəyi ilə bir daha meydanı verəcəyik əziz balanın ixtiyarına. Thank you.
10 verirəm, 10. Ustadın adı. Ustadın qadın alım. Yaşasın, var olsun. Sağ ol Ayazı, sağ ol. Səsinə qüvvət.